Bakıda parlamentlərarası ittifaqın gənc parlament üzvlərinin 5-ci qlobal konfransı keçirilib. Milli Məclisə təşkil edilən konfransda gənclərin parlamentlərdə təmsilçiliyi, siyasi qərarların qəbul olunmasında onların iştirakı əsas müzakirə mövzusu olub. Ətraflı Nemət İskəndərin video materialında. Bəşər sivilizasiyasının inkişafının müasir mərhələsində milli eqoizm və müstəsnalıq düşüncəsi aradan qaldırılmalı, müharibə və zorakılıq fəlsəfəsi, sülh və əməkdaşlıq fəlsəfəsi ilə əvəz olunmalıdır. Bu fikirləri konfransda çıxış edən Milli Məclisin sədri Oktay Əsədov bildirdi. O, gənclərin ölkəmizdə bütün sahələrdəki rolundan da danışdı. Parlamentlərarası İttifaqın prezidenti Gabriela Cuevas Barron da bildirdi ki, Azərbaycanda gənclərlə bağlı və bugünün çağırışlarını qət etmək üçün yeni innovasiyalı həll yollarına dair təkliflər irəli sürülür. İttifaq prezidenti həmçinin dünyada gedən qlobal dəyişikliklərə də toxundu. Bugün dünyada gedən dəyişikliklər göstərir ki, bundan sonra torpaq, su və enerji resurslarına daha çox ehtiyac olacaq. İqlim dəyişikliyi nəticəsində qlobal temperatur 1,5 dərəcə artıb. Dünya əhalisi növbəti 40 il ərzində 60% artacaq. Bu baxımdan ətraf mühitə olan təsirlər gələcəkdə vəziyyəti daha da çətinləşdirəcək və ərzaqla bağlı çətinliklər yaranacaq. Son bir neçə ildə 6 milyard tona yaxın balıq ehtiyatı məhv olub. Buna görə də biz gələcəyimiz naminə seçimlərimizi doğru etməliyik. İttifaqın Gənclər Forumunun sədri isə qərarların qəbulunda gənclərin iştirakının, həmçinin parlamentdə gənclərin təmsilçiliyinin artırılmasının vacibliyini vurguladı. Qəbul edilən siyasi qərarların gənclərə təsir göstərməsi təmin edilməlidir, çünki onlar cəmiyyətin aparıcı qüvvələridir. Gənclər səylərini birləşdirməli və təcrübələrini bölüşərək qlobal səviyyədə səslərini eşitdirməlidirlər. Gənclərin parlament iştirakçılığının və dayanıqlı qərarlar qəbul edə bilmələri üçün səlahiyyətlərinin artırılması vacib məsələdir. Gənclər və İdman Naziri Azad Rəhimov isə Azərbaycan dövlətinin gənclər üçün yaratdığı şəraitdən danışdı. Azərbaycanın dövlət büdcəsindən gənclər sahəsinə ayrılan vəsait 2003-cü ildən indiyədək 100 dəfə artırılıb. Son 10 il ərzində 41 gənclər mərkəzi yaradılıb. Ölkədə gənclərlə bağlılığı olan 300-dən çox qeyri-hökumət təşkilatı var. Eyni zamanda Azərbaycan dövləti 2007-ci ildən bugünə kimi dünyanın 100 universitetində 3600-dən çox tələbənin təhsil alması üçün maliyyə yardımı göstərib. Azərbaycanlı Gənclər Avropa Şurası, BMT, Avropa İttifaqı və 30-dan çox beynəlxalq təşkilatda təmsil olunurlar. Qeyd edək ki, 2 gün davam edəcək 5-ci qlobal konfransda 4 qitəni, 44 ölkəni təmsil edən gənc parlament üzvləri iştirak edir. Nemət İskəndər, Ziyallah Yarov, Lider TV.